Bugün Azərbaycanın keçdiyi yol, Azərbaycanın qazandığı uğurlar, əldə etdiyi nailiyyətlər, həyata keçirdiyi möhtəşəm layihələr, əsrin kontraktları, nəqliyyat dəhlizləri, qaz və neft kəmərləri, dəmir yolları və s. bütün bunların hamısında Yeni Azərbaycan partiyasında öz töhfəsi vardır. Bunda əsas səbəb də budur ki, Yeni Azərbaycan partiyası bugün onu Prezident İlham Əliyev rəhbərliyə edir bu partiyaya. Bu partiya xalqın partiyasıdır. Yəni bu partiya ölkənin əhalisi ilə, xalqı ilə rəhbərliyə arasında bir vəhdət, bir belə körpü, bir dayaq nöqtəsi kimi birliyini təşkil edir və Azərbaycanın bugün qazandığı bütün uğurlarda keçdiyi bu yolda Yeni Azərbaycan Partiyasının böyük rolu vardır. Yeni Azərbaycan Partiyası həm belə deyək də üzvlərinin sayına görə, həm də fəaliyyətinə görə həmişə üzdə olan, yəni bütün proseslərdə, ölkənin keçdiyi bütün proseslərdə fəal iştirak edilən bir partiyadır. Burada sayına görə əhalisi çox olmağına baxmayaraq, o üzvlərinin sayı getdikcə artır. Bunun böyük əhəmiyyəti var və bu çox vacib məsələdir. Bu deməkdir ki, insanların bu partiyaya inamı var. İnsanlarımız, bizim üzvlər, ölkə əhalisi bilir ki, bu ölkədə bugün Azərbaycan prezidenti birincisi ümummilli liderimizin qoyduğu o fundamental prinsiplər var ki, o prinsiplərlə həm partiyaya gedir, həm də Azərbaycanın indiki rəhbəri həm varislik ənənəsi olaraq, həm də siyasi varis kimi bu yolla Azərbaycanı indi artıq mən bunu dəfələrlə qeyd etmişəm, dünyanın ən belə beynəlxalq aləmdə, regionda böyük nüfuzu olan, bütün proseslərdə fəal iştirak edən, möhtəşəm layihələr həyata keçirən bir dövlətinə çevirmişdir. Bu Azərbaycan, bax bu yolla məhz Yeni Azərbaycan Partiyası ilə birlikdə gedir bütün əhalisi. Bu nöqtəyə nəzərdən Azərbaycan, Yeni Azərbaycan Partiyası novator partiyadır. O, ölkədə gedən prosesləri, beynəlxalq aləmdə gedən prosesləri həmişə nəzərə alıb, ölkə maraqları çərçivəsində əməkdaşlıq əlaqələrini qurur. Və bu nöqtəyə nəzərdən deyim ki, sizə hətta bugün Mərkəzçi Demokratlar İnternasional adlı beynəlxalq aləmdə böyük bir partiya qurumu var. Hətta Yeni Azərbaycan Partiyası o qurumla da sıx əməkdaşlıq edir. Böyük dövlətlərin əsas partiyaları ilə, yəni aparıcı partiyaları ilə sıx əməkdaşlıq edir. Eyni zamanda Avropada da, Asiyada da. Bax, bu partiya deməli, öz gücünə, öz müdrikliyinə, öz fəaliyyətinə görə xüsusi yer tutur.